Sizin bizimlə paylaşdığımız mənbələr əsasında hazırladığımız yeni təhlilimizə xoş gəlmisiniz. Bugün deməli, dünya ədəbiyyatının həqiqətən də fenomenlərindən birinə Paulo Coelho'nun Kimyager romanına başvururuq. Mənbələrimiz də romanın özü və bir də müəllifin kitaba yazdığı o məşhur ön sözdür. Amma məqsədimiz, yəni sadəcə Santiago adlı çobanın səyahətini yenidən danışmaq deyil, əsla. Biz bu səyahətin biraz pərdə arxasına keçib, onun dərinliyində gizlənən fəlsəfəni, o şəxsi əfsanə anlayışını və o yoldakı maneələri. Bəli, məhz o maneələri sizin üçün, belə deyək, çözməyə çalışacağıq. Gəlin görək, bu sadə hekayə necə olub ki, milyonlarla insanın həyatına toxuna bilib? Bilirsiniz, bu əsərin gücü də elə bundadır. İlk baxışda çox sadə bir sərgüzəşt hekayəsidir. Elədir, İspaniyadan Misirə bir xəzinə axtarışı. Amma əslində hər birimizə öz daxili axtarışlarımızdan, arzularımızdan, hətta qorxularımızdan danışır. Coelho özü də ön sözdə yazır ki, "Valla bu kitabın uğrunun sirrini bilmirəm, amma bir şeyə əmindir. Hər birimizin bu dünyada yerinə yetirməli olduğu bir missiyası var, bir şəxsi əfsanəsi var." Belədir. Elə gəlin, müzakirəmizə bu təməl anlayışla başlayaq. Şəxsi əfsanə nə deməkdir əslində? Bəli, müəllif bunu çox gözəl təsvir edir. Şəxsi əfsanə sənin həmişə etmək istədiyin şeydir. Uşaqlıqda bilirsiniz, hər birimiz bunun nə olduğunu bilirik. Amma zaman keçdikcə... Həyatın reallıqları. Bəli, həyatın reallıqları sanki bu arzunun üzərinə bir toz təbəqəsi çəkir. Coelho deyir ki, bu əfsanəni yaşamaq insanın yeganə həqiqi vəzifəsidir. Amma burada məni həmişə düşündürən bir məqam var. Buyurun. Əgər bu bizim əsas vəzifəmizdirsə, niyə əksəriyyətimiz bu yoldan imtina edirik? Müəllif bunun üçün 4 əsas maneədən bəhs edir. Tamamilə doğru. Və bu maneələr, baxın, sadəcə hekayənin elementləri deyil, bunlar hər birimizin real həyatda qarşılaşdığı psixolojik sədlərdir. Birincisi deməli, ən erkən başlayan maneədir. Uşaqlıqdan bizə hər şeyin mümkünsüz olduğunun deyilməsi. Aha. Bunu bacarmazsan, bu sənlik deyil. Dəqiq. Realist ol kimi cümlələr zamanla dahilimizdə bir qorxu, bir günahkarlıq hissi yaradır və o uşaqlıq arzusunu o kadar dərinə bastırır ki... Unuduruq. Unuduruq. Bir gün oyanıb onun nə olduğunu belə hatırlamırıq. Və ikinci maneəyə gəlirik, sevgi. Bu ilk baxışdan çox qəribə səslənir, elə deyilmi? Çox qəribə. Necə yəni sevgi mane ola bilir? Amma müəllif burada çox incə bir psixoloji məqama toxunur. Başqalarını məyus etmək qorxusu. Hə, sevdiklərimizi incitmək qorxusu. Bəli, öz yolumuzla getmək üçün sevdiklərimizi geridə qoymaqdan, onları incitməkdən çəkinirik. Əslində, bəlkə də bu, müasir dövrdə ən çox üzləşdiyimiz maneədir. Cəmiyyətin, ailənin gözləntiləri. Ancaq kitab bizə göstərir ki, həqiqi sevgi əsla buxov deyil. Əksinə qanaddır. Düzdür. Səni həqiqətən sevən insan sənin öz əfsanəni yaşamağını istəyər. Çünki sənin xoşbəxtliyin onun da xoşbəxtliyidir. Bu yolda səni tək buraxmaz. Ya səninlə gələr, ya da səni səbirlə gözləyər. Hekayədəki Fatimə obrazı məhz bu ideyanın təcəssümüdür. Üçüncü maneə isə məğlubiyyət qorxusu. Bu, mənə görə ən anlaşılanıdır. Əlbəttə. Heç kim uğursuz olmaq, səhv etmək istəmir. Amma Coelho bir Yapon atalar sözünə istinad edir. Həyatın sirri 7 dəfə yıxılıb, 8 dəfə ayağa qalxmaqdır. Yəni uğursuzluqlar əslində yolun bir hissəsidir. Bizi daha müdrik, daha güclü edən dərslərdir. Amma 4-cü maneə məni həmişə heyrətləndirir. Arzunun gerçəkləşməsi qorxusu. Bu necə ola bilər axı? İnsan niyə illərlə arxasınca qaçdığı şeyə çatmaqdan qorxsun? Çox yerində sualdır. Çünki arzu bizə məqsəd verir, məna verir, yaşamaq üçün bir səbəb verir. Aha. Bütün həyatını bir hədəfə həsr etmisən və o hədəfə çatmağa bir addım qalıb. Birdən beynində bu sual yaranır. Bəs sonra nə olacaq? Boşluq hissi. Bəli, o boşluq qorxusu, özünü o uğura layiq görməmək hissi insanı son addımı atmaqdan çəkindirə bilər. Bu bir növ səyahət mənzildən daha önəmlidir fikrinin qaranlıq tərəfidir. İnsan səyahətin bitməsindən qorxur. Çox maraqlıdır. Və bu 4 maneə sadəcə nəzəriyyə deyil. Coelho onları bir-bir Santiago'nun səyahətinin içinə hörür. Gəlin baxaq, bu maneələr hekayədə özünü necə göstərir? Hər şey Santiago'nun ilk seçimi ilə başlayır. Ailəsi onun keşiş olmasını istəyir. Bu, təhlükəsiz, hörmətli bir yoldur. Standart yol. Amma Santiago dünyanı görmək arzusundadır və o çobanlığı seçir.
Bu, onun cəmiyyətin və ailənin gözləntilərinə, yəni birinci maneəyə qarşı ilk üsyanıdır. Sonra isə, O təkrarlanan yuxu. bəli, təkrarlanan yuxu onun həyatına daxil olur. Misr ehramlarının yanında gizlənmiş bir xəzinə. Və o, bu yuxunu anlamaq üçün bir qaraçı qadına müraciət edir. Qadının cavabı isə o qədər sadə olur ki, Santiago'nu məyus edir. Misrə getməlisən. Çox bəsit, hə. Düşünün, bir yuxu yozanı gedirsiniz və o sizə sadəcə yuxunuzda gördüyünüzü etməyi məsləhət görür. Santiago özünə aldadılmış hiss edir. Çünki biz həmişə mürəkkəb sirli cavablar axtarırıq. Elədir. Halbuki kitabın ilk dərslərindən biri budur. Ən dərin həqiqətlər çox vaxt ən sadə olanlardır. Və tam bu məyusluq anında səhnəyə bütün hekayənin bəlkə də ən sirli obrazı çıxır, özünü Salem kralı adlandıran qoca Melxisedek. Aha, O, Santiago'nun beynini oxuyur və ona dünyanın ən böyük yalanından danışır. Güya həyatımızın bir nöqtəsində baş verənlər üzərindəki nəzarəti itiririk və hər şey taleyin hökmünə keçir. və məhz burada o məşhur cümlə səslənir. Bəli, bir şey bütün qəlbinlə arzuladığın zaman, bütün kainat onun gerçəkləşməsi üçün sənə kömək edir. Melxisedekin rolu çox vacibdir. O, Santiago'nun şübhələrini dağıdan, ona yoluna inanması üçün təkan verən bir katalizatordur. Düzdür. Və bu köməyin bir bədəli var, qoyun sürüsünün onda biri. Bu da bir simvoldur. Öz əfsanənin arxasınca getmək üçün bəzən sahib olduğun, səni rahatlıq zonanda saxlayan şeylərdən imtina etməlisən. Hətta o 2 daşı da verir ona. Bəli, Urim və Tummim adlı 2 daş verir ki, bu daşlar qərar verməkdə çətinlik çəkəndə ona kömək etsin. Beləliklə səyahət başlayır. Səyahət başlayır və demək olar ki, dərhalda bitir. Santiago Afrikanın Tanca şəhərinə çatan kimi bütün pulunu bir oğruya uduzur. Bu, o dediyimiz 3-cü maneənin, məğlubiyyət qorxusunun ilk və ən sərt zərbəsidir. Hər şeyini itirir, tək qalır, dili bilmədiyi bir yerdə çarəsiz vəziyyətə düşür. Bəli, amma baxın, bu nöqtə hekayənin dönüş nöqtəsidir. O oturub ağlaya bilərdi, özünü dünyanın ən bədbəxt insanı sayıb geri qayıtmağa cəhd edə bilərdi. Əksəriyyətimiz elə edərdik yəqin. Bəlkə də. Amma o bir seçim edir. Özünə deyir ki, mən bir qurban deyiləm. Mən xəzinə axtaran bir macəraçıyam. Bax, bu perspektiv dəyişikliyi hər şeyi həll edir. Bu sadəcə bir təsəlli deyil eləmi? Bu, öz hekayənin nəzarətini yenidən ələ almaqdır. Dəqiq olaraq. Və bu yeni baxışla o bir büllür mağazasında işə başlayır. Mağazanın sahibi isə Hekayənin ən maraqlı obrazlarından biridir. həyatı boyu Məkkəyə getməyi arzuluyur, amma getmir. Niyə? Çünki bu arzu ona yaşamaq üçün bir səbəb verir. Qorxur ki, Məkkəyə gedib qayıdandan sonra həyatının mənası itər. Arzulayacaq başqa bir şey qalmaz. Çox kədərli bir obrazdır əslində. Çox və bu obraz əslində Santiago üçün və elə bizim üçün də bir xəbərdarlıqdır. Düşünün, sizin həyatınızda belə bir büllür dükanı olubmu? Sizi rahatlıqlı və təhlükəsizliyi ilə yoldan saxlayan, amma daxilən sizi qane etməyən bir vəziyyət. Bəli, Santiago bir il orada işləyir, çoxlu pul qazanır. Hətta İspaniyaya qayıdıb 2 qat artıq qoyun sürüsü ala biləcək vəziyyətə gəlir və az qala bunu edir də. Deməli, bu müddətdə vacib dərslər də alır. Əlbəttə, omenləri, yəni işarələri oxumağı və maktub anlayışını öyrənir. Bu, ərəbcədən yazılmışdır deməkdir. Amma bu sadəcə tale ilə barışmaq deyil. Yəni, qismət deyib oturmursan. Xeyr, qətiyyən. Bu, daha çox kainatın nizamına etibar etmək, baş verən hər şeyin daha böyük bir planın parçası olduğunu anlamaq kimidir. Yəni, Santiago öyrənir ki, bəzən axına qarşı üzmək yox, axının onu hara apardığını anlamağa çalışmaq lazımdır. Və tam öz əfsanəsini unutmaq üzrəykən, köhnə çantasından Melxisedekin verdiyi Urim və Tummim daşları düşür. Bu, onun üçün bir omen olur, bir xatırlatma. Bəli, və o səyahətə davam etmək qərarına gəlir. Beləcə səhra səyahəti başlayır. Karvanda o bir ingilislə tanış olur. Bu ingilis kimyagərlik elmini kitablardan öyrənməyə çalışan bir alimdir. Santiago isə tam əksi. Səhranı, ulduzları, karvanın hərəkətini müşahidə edərək öyrənir. Bu, bilik əldə etmənin 2 fərqli yolunun intellektual və təcrübi yolun qarşıdurmasıdır. Elədir. İngilisin beyni informasiya ilə doludur. Amma o, təbiətin dilini, yəni o dünyanın dilini anlaya bilmir.
Santiago isə kitabsız dəftərsiz, sadəcə müşahidə edərək kainatın ritmini hiss etməyi öyrənir. Hekayə bizə göstərir ki, həqiqi müdriklik kitablarda deyil, həyatın özünü yaşamaqdadır. Karvan nəhayət bir oazisə çatır və Santiago burada Fatimə ilə tanış olur. Və biz ikinci maneəyə, sevgiyə geri dönürük. Bəli. Santiago o anlayır ki, bütün xəzinələrdən daha dəyərli bir şey tapıb. Oazisdə qalmaq, Fatimə ilə evlənmək, xəzinəni unutmaq istəyir. Bu onun üçün çox güclü bir sınaqdır. Amma Fatimə, bayaqda dediyimiz kimi, həqiqi sevginin simvoludur. O, Santiago'ya getmə demir. Əksinə onu həvəsləndirir. Bəli, onu öz arzusunun arxasınca getməyə təşviq edir. Deyir ki, səhra qadınları öz kişilərini gözləməyə alışıblar. Əgər mən həqiqətən sənin əfsanənin bir parçasıysam, bir gün geri qayıdacaqsan. Bu sevginin bir maneə deyil, bir güc mənbəyi olduğunu göstərən ən gözəl səhnələrdən biridir. Məncə də. Oazisdə ikən Santiago səhrada bir görüntü görür, bir-birinə hücum edən iki qırğı. Və bu onun dünyanın dilini, yəni işarələri oxumağın necə öyrəndiyini zirvə nöqtəsidir. O anlayır ki, bu, oazisə bir ordunun hücum edəcəyinə işarədir. Bu fərasəti sayəsində oazisi xilas edir və nəhayət əsl müəllimi olan kimyagərlə tanış olur. Kimyagərin funksiyası çox maraqlıdır. Baxın, o, Santiago'ya yeni heç nə öyrətmir. Sadəcə yol göstərir. Bəli, sadəcə olaraq onun artıq daxilən bildiyi şeyləri üzə çıxarmağa kömək edir. Onun əsas dərsləri bunlardır. Ürəyin haradadırsa, xəzinə də oradadır. Və bəlkə də ən vacibi. Əzab çəkmək qorxusu əzabın özündən daha pistir. O, Santiago'nu son sınağa hazırlayır və səyahətin kulminasiya nöqtəsinə gəlib çatırıq. O məşhur səhnə. Bəli, onlar düşmən əskərləri tərəfindən əsir götürülürlər və kimyagər deyir ki, bu oğlan o qədər güclüdür ki, 3 günə özünü küləyə çevirə bilər. Santiago dəhşət içindədir təbii ki. Bunu necə edəcəyini heç bilmir. Bu səhnə əslində sadəcə bir möcüzə deyil. Xeyr, dərin bir fəlsəfi metaforadır. Santiago bunu bacarmaq üçün səhrayla, küləklə, günəşlə danışır. Nəhayət hər şeyi yaradan ələ, yəni kainatın ruhuna müraciət edir. O anlayır ki, özü də, səhra da, külək də, günəş də eyni ruhun fərqli təzahürləridir. Hər şey birdir. İnsanın kainatla vəhdəti. Tam olaraq. Dünyanın dilini tam mənimsəməsinin rəmzidir və bu anlayışla o həqiqətən də küləyə çevrilir. Bu möhtəşəm hadisədən sonra nəhayət o ehramlara çatır. Yolun sonu. Ürəyi ona bir yer göstərir. Göz yaşlarının düşdüyü bir təpəcik. O qazmağa başlayır. Və tam bu anda. Hekayənin ən inanılmaz, ən ironik dönüşü baş verir. Bir dəstə quldur ona hücum edir, qazdığı yerdəki bir neçə qızılını əlindən alır və onu döyürlər. Bu sonuncu, ən amansız sınaqdır. Düşünün, bütün bu yolu gəldikdən sonra hər şeyin puç olması. Bəli. Quldurların başçısı getməzdən əvvəl Santiago'nu ələ salır, deyir, sən nə axmaq adamsan. Mən də 2 il əvvəl eyni yerdə bir yuxu görmüşdüm. Bəli, yuxumda İspaniyada çobanların gecələdiyi dağılmış bir kilsədəki çinar ağacının kökləri altında bir xəzinə olduğunu görmüşdüm. Amma mən bir yuxuya görə bütün səhranı keçəcək qədər axmaq deyiləm. Və o an Santiago hər şeyi anlayır, donub qalır. Bütün səyahətin mənası, bütün işarələr, bütün çətinliklər bir anda aydınlanır. Fiziki xəzinə həmişə başladığı yerdə, burnunun ucunda olub. Amma bir fərqlə, o bu uzun və çətin səyahətə çıxmasaydı, nə yuxunun həqiqi mənasını anlaya, nə də o quldurun sözlərini bir işarə kimi oxuya bilərdi. Dəqiq olaraq. Əsl xəzinə ehramların altındakı qızıl deyildi ki. Əsl xəzinə səyahətin özü idi. Bu yolda qazandığı bilik, təcrübə, sevgi, özünü dərk etmək idi. Səyahət onu o xəzinəyə layiq olan insana çevirdi. Tamamilə. Məhz buna görə də deyirlər ki, kimyagər bir mənzilə çatmaq haqqında deyil, yolda olmaq haqqında bir kitabdır. Xəzinə məqsəd deyil, səyahətin mükafatıdır. Beləliklə, Santiago İspaniyaya qayıdır, həmin dağılmış kilsəni tapır, çınar ağacının altını qazır və həqiqətən də içi qızıl və daşqaşla dolu bir sandıq tapır. Və anlayır ki, öz şəxsi əfsanəsinin arxasınca gedənlər üçün kainat həqiqətən də səxavətlidir. Uzaqlardan əsən külək isə ona Fatimənin öpüşünün qoxusunu gətirir.
Hekayə həm maddi, həm də mənəvi zənginliyin mümkün olduğunu göstərərək bitir. Kimyəgər əslində bizə bir neçə sadə, amma çox güclü həqiqəti xatırladır. Öz ürəyinin səsini dinlə, işarələri oxumağı öyrən, qorxularının üzərinə get. Və unutma ki, Bəli, və unutma ki, bir şeyi bütün varlığınla istədiyin zaman bütün kainat sənə yardım etmək üçün səfərbər olur. sizi isə son bir düşüncə ilə baş-başa buraxmaq istərdik. Kitabın sonlarına yaxın kimyagər Santiagoya bir Roma yüzbaşısının hekayəsini danışır. Aha, Yüzbaşının şair olan oğlunun şeirləri zamanla unudulur, amma yüzbaşının özünün dediyi bir neçə kəlmə nəsillər boyu yaddaşlarda yaşayır. Hekayə bu cümlə ilə bitir. Yer üzündəki hər bir insan nə etməsindən asılı olmayaraq, dünya tarixində mərkəzi rol oynayır və adətən bunu özü də bilmir. bəs siz öz gündəlik həyatınızda bəlkə də heç fərqində olmadan hansı böyük hekayənin mərkəzi rolunu oynuyorsunuz?